Fransanın paytaxtı Parisdə keçirilən yay olimpiya oyunlarının bağlanış mərasimində Azərbaycanın bayraqdarları müəyyənləşib. Ölkəmizin bayrağını taekvandoçu Qaşım Maqamedov və bədii gimnastika üzrə qrup hərəkətləri komandasının üzvü Zeynəb Ümmətova daşıyacaq. Qeyd edək ki, Qaşım Maqamedov Paris olimpiadasında gümüş medal qazanıb. Zeynəb Ümmətovanın yer aldığı bədii gimnastika üzrə qrup hərəkətləri komandası isə 5-ci pilləni tutmaqla bugünə qədərki ən yüksək nəticəyə imza atıb. Əlavə edək ki, iyulun 26-sı start götürən olimpiadaya ölkəmiz 15 növdə 48 atletlə qatılıb.